Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Rusya Prezidenti Vladimir Putin'e Zelenski'deki sarayının altındaki yeraltı bunker kömək etməyəcək. Oxu24.com haber verir ki, bu arədə Ukrayna televiziyasının efirində Ukrayna Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinin nümayəndəsi Andrey Yusov bildirib. Yusov'un sözlərinə görə Ukrayna Kəşfiyyatı Rusiya Prezidentinin bunker şəbəkəsindən xəbərdardır. Əgər kimsə fikirləşir ki, bir neçə mərtəbə aşağı inib gizlənmək olar, yox, bacarmazsan, reallıq orada çatacaq. Reallıq orada çatacaq. Bu o demək deyil ki, siz hansısa raketlərdən və döyüş başlıqlarından sözün əsl mənasında gizlənmişsiniz. Xeyr, söhbət Rusiya Federasiyasının özündə daha sürətli və geniş miqyaslı proseslərdən gedir. Bunkerlər kömək etməyəcək, o bildirib. Putinin bunkerdən neçə dəfə çıxması ilə bağlı suala o belə cavab verib ki, bu mütəmadi olaraq baş verir. Məsələ ondadır ki, biz bu sözlə hansı Putinin və kimi nəzərdə tuturuq? Əsl Putinin sağ olduğuna əminsiniz? Burada hələ də müzakirələr gedir.